Rusiya-Ukrayna müharibəsində vəziyyət gərgindir. Rusiyanın raket hücumu nəticəsində Xerson limanında Türkiyənin iki gəmisinə ziyan dəyib. Bu arada Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Vaşinqtonun Ukraynaya 31 M1 Abrams tanklarının verilməsi barədə qərar qəbul etdiyini təsdiqləyib. Rəsmi Moskva isə qərbi təhdid edib. Bu və daha çoxu sıradakı sujetdə. Rusiyanın raket hücumu nəticəsində Xerson limanında Türkiyənin iki gəmisi zədələnib. Məlumata görə raket zərbəsi nəticəsində limanda yerləşən Türkiyə məxsus Tuzla gəmisində yanğın baş verib. İkinci gəmi Ferahnaz hərbi əməliyyatların başlaması səbəbindən təxminən bir il limanda qalmalı olub. Döyüşlər fonunda Qərbin Ukraynaya hərbi yardımı davam edir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Vaşinqtonun Ukraynaya 31 M1 Abrams tanklarının verilməsi barədə qərarın qəbul edildiyini təsdiqləyib. Ukrayna prezidenti Volodymyr Zelenski qərb ölkələrinin ölkəsinə tank tədarükünü alqışlayır. Digər müttəfiq ölkələr də Ukraynanın döyüş maşınları ilə təmin edəcəklərinə söz veriblər. Ümumilikdə Ukrayna 150-dən çox müxtəlif növ qərb tankı ala bilər. Onların çatdırılması və təliminin bir neçə ay çəkəcəyi ehtimal edilir. İndi əsas olan sürət və həcmdir. Sürət hərbiçilərimizin hazırlanmasında və Ukraynaya tankların verilməsində, həcim isə tank dəstəyindədir. Biz elə bir tank yumruğu, azadlıq yumruğu yaratmalıyıq ki, onun zərbəsindən sonra tiranlıq bir daha ayağa qalxmasın. Pentagon isə yaxın vaxtlarda Ukrayna hərbiçilərinə təlim keçəcəklərini açıqlayıb. Bu tanklar bir neçə ay ərzində ora çatmayacaq, mən bunu anlayıram. Lakin Leopard tanklarının tədarükü Abrams tankları kimi uzun çəkməyəcək. Biz vaxt itirmək istəmirik. Demək istəyirəm ki, biz bu tankları yığdığımız müddətcə Pentagon Ukrayna tankistlərinin təlimlərinə başlayacaq ki, onlar bu tankları döyüş meydanında qəbul etməyə hazır olsunlar. Rəsmi Moskva isə Abrams tanklarının Ukraynaya çatdırılması planını uğursuz adlandırıb. Kremlin mətbuat katibi Dmitri Peskov bildirib ki, bu tanklar da digərləri kimi məhv ediləcək. Onun sözlərinə görə onlar çox bahadır və xərcinə görə ilk növbədə Avropalılar vergi ödəyəcək. Rusiya tərəfi hesab edir ki, Berlin-Vaşinqton təzyiqi ilə Ukraynaya tankları tədarük etmək qərarına gəlib.